Sibrizdə Latte Art Çempionatı keçirilib. Yarışmada 32 barista iştirak edib və hər biri qalib olma uğrunda mübarizə aparıb. Təşkilatçılığa dərin təşəkkürümü bildirirəm ümumi baristalar adından. Bizə bu əhval ruhumuzu yüksəldir. Bizim özümüzün sənətinə daha da həvəs artır. Çempionat 3 mərhələdən ibarətdir. Bütün iştirakçılar klasik 3 qat tulpan rəsmini təqdim edir. Yarışmada 2 iştirakçı içkiləri müsiflərə təqdim edir, digər 2 iştirakçı isə qonşu maşınlarda hazırlaşır. Hər cütləyə tapşırığı yerinə yetirmək üçün 5 dəqiqə vaxt verilir. İştirakçılar 16-da 1, 8-də 1 yarım final və final mərhələlərində yarışır. Latte Art turniri keçirilir və bu çox yaxşı haldır ki, freelance baristalar və əməkdaşlıq elədiyimiz coffee shop və restoranların baristaları bu turnirdə iştirak edirlər və düşünürük ki, belə bir turnirlər davamlı olsun. Burada professional baristalar arasında turnir keçirilir. Mən bildiyim qədər bu Azərbaycanda ilk dəfədir. Biz bu məkanda iştirakçıları görməkdən çox məmnunluq. Bir müddətdir ki, biz kofe tarixini dərindən araşdırmağa və çempionatlarda iştirak etməyə başlamışıq. Bu yarışma böyük kütləni və bütün ölkə baristalarını əhatə edir. Birinci mərhələdən sonra təşkilatçı püşkatma keçirir və iştirakçıların çıxış sırasını turnir cədvəlində qeyd edir. Hər iştirakçı yalnız sərbəst axın texnikasından istifadə edərək rəsim yaradır. Rəsimlər 3 hakim qrupunun qiymətləndirilməsinə təqdim olunur. Qalibləri hakimlər müəyyən edir. Bu cür yarışların keçirilməsi müxtəlif sahədən olan gənclərin öz işlərinin həvəslərinin daha da artmasına səbəb olur. Hər birinə uğurlar diləyirik.